Sirri işgə hamı agah ola bilməz vallah. Sirri işgə hamı agah ola bilməz vallah. Qovhərin nabini çəngə sala bilməz vallah. Aləm o adəmi xalib yaradıb eşk üstə. Eşk əgər olmasa aləm dala bilməz vallah. Gülsitanda bu qədər güllər açır rəngarəng. Beybilə təbiətdə gül var. Gülsitanda bu qədər güllər açır rəngarəng. Cəlbəyi eşk idi cərnə aça bilməz vallah. Hamısı nişanı pərvərdigara hədiyyətdir. Möcüzədir, hər nə gülsə möcüzədir. Eşk! Eşk bir cəzbədir ki, nuşi də var, nişi də var. Eşk bir cəzbədir ki, nuşi də var, nişi də var. Ləzzətin bilməsə hər kim dada bilməz vallah. Əgər əhsən deyəcəksiniz, bu 3-4-də nə deyərsiniz inşallah? Sattılar Yusifi, sattılar Yusifi, naçizə məzəmmət eləmə, qiymətin bilməsə yaxşı sata bilməz vallah. Bəh, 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 əhsəni bax, bikildim, bax, bu nə deyirsən, İmam Hüseynin doğrudan o ərbabı kesamısı, ərbabımıza baxın, fəqət, bura bax, bura bax. Ta qiyamət, ta qiyamət, ta qiyamət, bu cəmaət gər əbayə bünə. Qulaq, ta qiyamət, bu cəmaət gər əbayə bünə, heç biri alə əba adlana bilməz vallah. Ta qiyamət bu cəmaət gərəbəyə bürünə, heç biri alı əba adlana bilməz. Valla, buna ondan da yaxdı deyəsən əsəni. Analar həşrə kimi Həzrəti Məryəm gətirə. Analar həşrə kimi Həzrəti Məryəm gətirə. Biri Zeynəb xanıma oxşaya bilməz valla. Biri Zeynəb xanıma oxşaya bilməz valla. O məsibdə oxuduqlarından hərdən qatacaq, məqat oradakilər məni bağışlasınlar. Axtaraydım bir nəfər, həmşən o mənsəb Zeynəbə. Tamam tarixləri oxudum, o dört nəfər xanımı ki Allah özü buyuray. Bunlar taldı səranı xanımlardılar, hamısının da sevgidəsi xanım Zəhradi. Ruhimiz qurban olsun onun ruhinə. Tamam xanımlar, ki tarixdə adları yazılıbdır, ki Məryəm ola, ki Sara, ki Ləhya, ki Hacər. Tamam. Axtaraydım bir nəfər, həmşən o mənsəb Zeynəbə. Oxşayır gördüm fəqət dünyada Zeynəb Zeynəbə. Heç yəs ona tay döyür, fəqət özü özünü oxşayır. Dili yansın deyə kim Zeynəbə bir məzərdi. Dili yansın, dili yansın, dili yansın kimə Zeynəbə. Dili yansın deyə kim Zeynəbə bir məzəridi. Baba Zeynəbin məzəri heç kim ata bilməz valla. İsmətullah idi Zeynəb eləmə ayrı xiyal. İsmətullahə biri səhv baxa bilməz valla. Özü bir şiir idi qeyrətli Əlinin qızıdı. Biri Zeynəb başına əl ata bilməz. Vallah, o da bir hekmət idi şümrə əsir oldu xanım. O da bir hekmət idi şümrə əsir oldu
Xanım əhli dil olmasa sirrin qana bilməz vallah. Bağban ol bir şeyden sonra din gülşəninə. Bağban sır nə ki gülşən qala bilməz vallah. Evin abadacay sadiqi dedi qardaş qolumu bu ipə sən bağlamsa. Bir şey yoxsa heçim qolumu bağlaya bilməz. Anlaya bilməz vallah. Qövünü bir doxdur. Dedi qardaş sənin eşq və dərbədər çöllərə düşmüşəm. Dedi qardaş sənə görə başıma gəm çıvrəylər dinməyəm. Sənə görə qollarımı bağlayıb la dinməyəm. Yoxsa heç kim qolumu bağlaya bilməz vallah. Sənə bir tərz ilə bu gözlərimi ağladaram. O səyaqi ilə bunu tanlaya bilməz vallah. Nigaran olma ki əda aparıb köynəyimi. Onu zəhra toxeyim saxlaya bilməz vallah. Onu zəhra toxeyim saxlaya bilməz vallah. Axırım bəndi toxeyim ondan ağlayam. Hüseyin qorma alaram qana batan köynəyimi düşməndən. Almasa Zeynəb onu yuxlaya bilməz vallah. Hüseyin canım da çıxsa sənin o qanlı köynəyi alacaq qardaş. Almasa Zeynəb onu yuxlaya bilməz vallah. Sirri iş